Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Trampa qarşı növbəti sui-qəsd cəhdi baş verdi. Trampa qarşı növbəti sui-qəsd cəhdi olub. Bu barədə kongresmen Taylor Green məlumat verib və onun seçki qərargahı Trampın yaxınlığında atışma olduğunu bildirib. Referans az xəbər verir ki, New York Post-un yaydığı məlumata görə məxfi xidmət Donald Trump East Palm Beach-ədə golf klubundan çıxarkən onun yaxınlığında baş verən atışmaya cavab verib. Trampın qərargahı onun yaxınlığında atəş açıldığını, siyasətçinin özünün isə təhlükəsiz olduğunu bildirib. Digər təfərrüatlar hələlik məlum deyil.